Salam dostlar, kanala hoş geldiniz. Bugün 10. sinif DİM kitabından funksiyaların A və B variantlarına baxacağıq. İlk sualımızla başlayaq. Deməli, fx bərabər x kvadrat çıxaltı funksiyasının 2, 3, 4 nöqtələrində qiymətlərinin cəmini tapın. X-in qiymətləri bəllidir, aparıb yerində əvəz edirəm. Yəni, f2-ni tapıram. 2-nin kvadratı çıxaltı, 4-dən 6 çıxdım, mənfi 2. Bir dəfə 3 qoyacağım. 3-ün kvadratı çıxaltı edəcək 3 və son olaraq 4-ü qoyduq. 4-ün kvadratı çıxaltı elədi 10. Bunların cəmini istəyirdi, topladım, edəcək 11. 9 çıxsın x kvadratı funksiyasının təyin obasını tapın. Təyin obası nədir? X-in aldığı qiymətdir. Əgər kökün altındadırsa, bizə nə məlumdur? Kökün altı 0-dan ya böyükdür, ya da 0-a bərabərdir. Bu bərabərsizliyi de həll edək. A kvadrat çıx B kvadratına görə açsaq, 3 çıx x, 3 plus x 0-dan böyükdürsəm, hansı nöqtələrdə 0-a bərabərdir müəyyənləşdirək? 1 mənfi 3, qapalı götürəcək, çünki 0-a bərabər ola bilər. Bir də müsbət 3. Papaqlarımızı indirdik. X-in əmsallarına baxdıq. Mənfi, müsbət. Əgər mənfini müsbətə vuranda mənfidirsə, sağdan mənfi, müsbət, mənfi artıcılığı qorundu. Bu nədir? Müsbət aralıqlar. Müsbət aralıqda hansı nöqtələr arasındadır? Mənfi 3-dən 3-ə kimi. Amma qapalı. B variantı. Grafiki A və B nöqtələrindən keçən xətti funksiyasıdır. Xətti funksiyanın yazılışı necə idi? Kx plus B. A nöqtəsini yoxlayıq. X-in yerinə 1 qoyanda mənfi 1 almışıq. X-in yerinə 2 qoyanda 0 almışıq. Aşağıdan yuxarı doğru çıxaq. 2K-dan 1K çıxdım. Qaldı K. B-lərimiz getdi. 0-dan mənfi 1 çıxanda da etdi 1. K-nın yerində artıq 1 durub. B-ni tapmaq üçün K-nın yerinə qoyaraq 1-i. 2-nin üzərinə gələndə B edirsə 0. B-nin qiyməti mənfi 2-dir. Olar X çıxılsın 2. A nöqtəsi fx funksiyasının qrafik üzərində. Qrafik üzərində isə deməli, x-ımıza 1 verəndə y-imiz 3-dür. Bunu birinci sadələşdirək, yəni x-a bölək, sürətdəki ifadələrin hər birini. 2x böl x, x-lar geçsin 2, üzərinə gəlsin b böl x. Bərabərdir fx-a. X-ımızın qiyməti nədir? 1. 2 üzərinə gəl, b böl 1, ki bu b-dir, bərabərdir 3-ə. B buradan çıxır, 1. Funksiyamız hansı halda oldu? Buradan qeyd edək. Fx bərabərdir 2x üzərinə gəlinsin 1. B-nin yerinə 1-i qoyduq. Bölünsün x. F mənfi 1-i tap. X-in yerinə mənfi 1-lərimizi yazdıq. Sürət oldu. Mənfi 2 üzərinə 1 gəlir. Mənfi 1. Bölünsün mənfi 1. Mənfilər getdi. Qaldı müsbət 1. Hansı nöqtə bu funksiyanın qrafikinə aiddir? Qrafikinə aiddir üçün nöqtələri yoxlamalıyıq. 0, 0 təbii ki olmaz. X-in yenə 0 qoysaq burada 4 var. Yenə 0 olsa 4 edərdi. 6 olmaz. Bu variantı da buradan çıxdıq. A-nı qoysaq. 2-nin kvadratı 4. 4-ü 2-yə vurduq 8. 8-in üstə 4 gəlində 12. Aynən B buradan getdi. Yəni 2 qoyanda 12 almalıydıq. 3-ü yoxladıq. 3-ün kvadratı 9. Vurduq 2-yə 18. Üzərinə 4 gəldi 22. Həqiqətən də ödəndi. Funksiyanın təyin obasıdır. Dəyin obası yenə dediyimiz kimi x-in aldığı qiymətdir. Burada sürətdə problem yaradacaq heç nə yoxdur. Sürət yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğadır. Ürəyimiz istəyəni qoya bilərik. Amma məxrəcdə bir əmmə var ki, 3x də gəl 9, 0 ola bilməz. Məxrəc 0 olmaz. Buradan 3x-imiz mənfi 9-a bərabər deyilsə, x-imiz mənfi 3-ə bərabər olmaz. Deməli, mənfi sonsuzluqdan müsbət sonsuzluğa gedən yolda mənfi 3-ü çıxartmalıyıq. O da olacaq D variantı. Mənfi 3-ü bir dənə almayacaq. Funksiyasının qiymətlər çoxluğuna daxil olan ən kiçik tam ədədi tap. Ən kiçik tam ədədi tapmaq artıq burada təpə nöqtələri olan yazılış dürüstünü xatırlamaq lazımdır. Yəni, bizə N-i verir. Bunu rahatlıq üçün necə edərik? Yazılışı xatırlayaq. A vurulsun, X çıxılsın, M-in kvadratı plus N. Yəni, bu şəkildə yazıldıqda N mənim ən kiçik ya da ən böyük qiymətimi göstərir. M də hansı nöqtədə aldığını. İndi bu funksiyaya gətirək, bu yazılışa daha doğrusu. Yəni, burada bizim müxtəsərimiz var. A-mız 1-dir, qabaqdakı əmsalı nəzərə almayacaq. X kvadratı üstə gəl 2x.
Mən görürəm ki, buna bir dənə 1 əlavə eləsəm, bu x plus 1-in kvadratına gəlir. Sərbəst həddim 18 olmalıdır. 1-ni gəldim, qaldı 17-si. Ən kiçik qiymət nə olacaq? Bu kvadratın ölçüsü qiyməti 0-dır. 0-ın üstü 17 gələndə edəcək 17. Buradan da tapmaq olar. Ən kiçik qiymət 17-dir. Növbəti sual. Parabola ilə düz xəttin kəsişmə nöqtənin absisləri cəmini tap. Kəsişmə varsa, y-ləri bir-birinə bərabərləşdirdik. X kvadratı çıxır 3x, üzərinə gəlsin 2, bərabərdir 2x plus 3. Hamısını bir tərəfə yığıb sadələşdirdim. X kvadrat çıxır 5x çıxılsın, 1 bərabərdir 0. Buradan hiss olunur ki, kvadratik tənlikdir. 2 dənə x-ımız var və bu absislərimizdir. Bunların cəmini istəyirsə, vyətə görə nədir? Mənfi b. Yəni, b-nin əks qiyməti. Burada mənfi 5 isə əksi olacaq 5. Heç köklərini hesablamağa ehtiyac yoxdur. Və A variantının son sualı. Burada bir-bir araşdıraq. A-nın 3 cür vəziyyəti var. A 0-dan böyük olduqda, 0-a bərabər olduqda, A 0-dan kiçik olduqda. A burada bizə C-ni göstərir. Yəni, x 0 olanda qrafiki harada kəsir? Yəni, bu adətən C-ni göstərir. C 0-dan böyük olsa, yəni A 0-dan böyükdür, deməli, yuxarıda kəsmişəm. Məsələn, D variantı 1-ə uyğun olacaq. C mənfi olanda aşağıda kəsmişəm. Elə bir variant var mı? C variantı. D ilə C variantlarını uyğunlaşdırdıq. C 0 olanda koordinat başlanıcına keçdi. A variantında bura yazdıq. İndi B ilə Y-ni aydınlaşdıraq. B-ni işarələmişik. A-nı çıxmalıydıq. B-ni araşdırıq. Sıfırları müxtəlif işarəlidir. Əgər A müsbət olsa, Vyətə görə hasili müsbət cəmləri, köklər cəmi mənfi olmalıdır. Burada bir hal var. Yəni, vuranda müsbət, toplayanda mənfi edirsə, ikisi də gərək mənfi olsun. Əks şərli ola bilməz. Sıfır olanda danışmağa ehtiyac yoxdur, çünki köklərdən biri sıfır olacaq. Bəs A sıfırdan kiçikdirsə, yəni A mənfidirsə, vuranda mənfi edib, toplayanda da mənfi olubsa, deməli, biri mənfi, biri müsbətdir. Onda bu B variantımız üçüncüyə getdim. Sonra funksiya yalnız mənfi 6, 0 aralığında mənfi qiymətlər alır. Sadəcə mənfi 6, 0 aralığında qiymətlər alırsa, A-nın 0 halında x kvadratı üstə gəl 6x. Baxa görə hansı aralıqda 0-dan kiçik qiymətlər alır? X-ı çıxartdım mərtəzə xaricinə, x üstə gəl 6 kiçikdirsə 0-dan. Qeyd etdim, mənfi 6, 0. Müsbət, mənfi, müsbət. Həqiqətən də mənfi 6 sıfır alanda mənfi qiymətə doğru gedəcək. 1-ə də 2-ayı, 3-cə B. Növbəti variantda B variantı. Burada bizə müəyyən şərtlər var. X 0-dan kiçik olanda, 0-4 aralığında olanda, 4-dən böyük olanda. X-ın bu nöqtələrində qiymətlər cəmini tapırıq. Əslində, A variantına oxşardır, sadəcə burada müəyyən şərtlər var. X mənfi 1-cə hansı aralığa gedir? X-ın 0-dan kiçik halına. Onda funksiyamızın qiyməti olacaq 1. 2 hansı aralıqdadır? 0-dan 4. X-in yerinə 2 qoyduq. 2 vur 2, 4. Kvadratdan çıxdıq, 0. 5 ardadır, 4-dən böyükdə. Sürət edir 6, məxric elədi 2. Oldu 3. Bunların da cəmi 4. Hansı nöqtə funksiyasının qrafikinə aiddir? Yenə qoyub yoxlamaq lazımdır. Məsələn, X-in yerinə 0 qoyanda 4-ə gəlməyəcək. 2 qoyanda 8-ə gəlməyəcək. 3 qoyanda 3 dəfə 2, 6. Üstünə gəldim 12. 3-dən 1 çıxdım. 2, 12-ni 2-yə böldüm. 6. X-i aparıb yerinə qoyuruq. Y-in cavabını tapmağa çalışırıq. Qrafiki verilmiş xətti funksiya hansıdır? Xətti funksiyada B-si nədir? Y-i kəsən nöqtə. Yəni, B-miz mənfi 2-dir. Variantlarda baxıram ki, sadəcə A və D variantlarında var. Heç özümü yormadan hansı rüblərdən keçir? 2, 4-dən keçir. 2, 4-də K-nın əmsalı müsbət yox, mənfi olmalıdır. Funksiyasının qrafikini göstərin. Bayaq dediyimiz kimi. Mərtəzənin içərində M-i göstərir, çöldəki N-i göstərir. M müsbət 2-də olmalıdır, çünki x çıxıqın 0-a çevirən qiyməti 2-dir. N isə mənfi 1-dir. 2-ni və mənfi 1 olan aralıq buradadır. M-imiz x-i göstərir, N-imiz y-i. Təyin oblastını tapın. Yenə x-in aldığı qiymətlərə baxmalıyıq. Sürət mənə problem yaratmır. Məxrəcim. Amma problem yaradır. Deməli, elə onu vurğulara ayırıb yazaq. 2x çıxılsın 3, 2x plus 3, a kvadratı çıxılsın b kvadratına görə.
Sıfırdan fərqli olması üçün x-im 1,5-dən fərqli olmalıdır. Bir də mənfi 1,5-dən fərqli olmalıdır. Yəni, gələcək mənfi sonsuzluğa mənfi 1,5-də kəsiləcək. Birləşəcək. Mənfi 1,5-dən gedəcək. Müsbət 1,5-ə qədər bu aralıqdakı qiymətləri alacaq. Yenə 1,5-ə ala bilmədiyinə görə 1,5-dən başlayacaq. Bu işarə daxil olduğunu göstərmir təbii ki. Müsbət sonsuzluğa kimi yolunu davam etdirəcək. Yəni, ən uzun cavab olacaq B variantı. Funksiyasının təyin oblastını tapın. Ümumiyyətlə, 6 çıx x, biri də x çıx 6-dırsa, burada təbii ki, sadəcə variant 6-dır. Nə 6-dan böyük qoya bilərəm? 6-dan böyük qoysam, 7-8 birinci kök olur mənfi. 6-dan kiçik qoya bilmirəm, ikinci kök olur mənfi. Sadəcə 6 hal ödənir ki, hər ikisini 0-a çevirir. Funksiyasının qiymətlər çoxluğunu tapın. Burada. Kökünüzün bilir ki, ən kiçik qiymət alacağı 0-dır. 2 ilə 0-ı toplayanda edəcək 2. Bəs bu ən böyük hansı qiymət ala bilər? İçərində nəyi tapmaq lazımdır? N-i tapmaq lazımdır. Amma unutmayaq ki, N-i tapanda kökün altında çıxacaq. N-in düsturu nə idi? Mənfi diskriminant bölünsün 4A. Diskriminantı yadımıza salsaq, B kvadratı çıx 4A-sı. Bölünsün 4A, qabaqda da mənfimiz. A-mızın yerində durur mənfi 1, əmsallarımızı yazaq. B-nin yerində mənfi 2, C-nin yerində müsbət 8. Yerinə qoyduq, hesabladıq. B-nin kvadratı, kəsin qabanda mənfi işarəsi var. B-nin kvadratı 4, çıxılsın. 4 vur, mənfi 1, 8. Mənfi, mənfi, müsbət oldu 32. 4-ü vurduq, mənfi 1-ə, elədi mənfi 4. Qarşıdakı mənfilər getdi müsbətə. 4-ün üstə gəldik 32, 36, böldük 4-ü 9. Amma unutmurduq ki, bu nədir? Kökün altındadır. N-dən çıxacaq 3, 2 ilə də 3 toplanacaq, edəcək 5. Deməli, qiymətlər çoxluğumuz 2 və 5 arasında qiymətlər ala bilər. Növbəti sualda funksiyasının qiymətlər çoxluğuna daxil olan ən kiçik natural ədədi tapın. Qiymətlər çoxluğuna, yəni y-in ala biləcəyi qiymət. Y bərabərdir, x-i x-ə bölsək 1, çıxılsın 5 böl x. Mən görürüm ki, x-ə müsbət qiymətlər versəm, 1-dən çıxanda y-im gedəcək mənfiyə. Ona görə x-ə mənfi qiymətlər verməliyəm. Amma natural olması üçün bölünən. Ya x-a mənfi 1 verərəm ki, 5 bölünsün, ya da mənfi 5 verərəm. Mənfi 5 versəm, 5-i mənfi 5-ə böldüm, mənfi 1, qabaqdakı mənfi 9-du, y çıxdı 2. Mənfi 1 versəm, mənfi 5, qabaqdakı mənfilər 9-du, oldu müsbət, 1 ilə 5 topladım, 6. Natural olaraq, ya 2-di, ya 6-di, amma ən kiçiyini soruşursa, 2-ni götürdüm. Növbəti sualda, hansı qiymətdə funksiyanın qrafiki üzərindədir? Deməli, x-ə 3 verəndə y-im olub c. 3-ün kubu olub 27, çıx 7 bərabərdir c. C burdan məlum məsələ 20-dir. Növbəti sualda funksiyası üçün uyğunluğu müəyyən et. A-mız yəni müsbətdirsə, c-miz müsbətdirsə, yuxarıda kəsirəm, yəni 1-ə gedir c, c variantı atdıq. Aşağıda kəsəcəm mənfi halında. Sonra funksiyanın qrafiki koordinat başlanacına keçir. C-miz 0 olduqda. Funksiyanın sıfırları müxtəlif işarəlidir. Bir də funksiyanın 0-4 aralığında müsbət qiymətlər alır. Burada yenə A-nın 0 olduğu hala baxaq. Mənfi x kvadratı üstə gəldi 4x. Görə hansı qiymətlərdə 0-dır. Dan böyükdür, yəni müsbətdir. Mənfi x-ı çıxartdım. X çıxılsın 4 qaldı. Aldığı qiymətlər 0, 4. Əmsallara baxdım. Mənfini müsbətə vuranda mənfi etdiyinə görə sağdan mənfi, müsbət, mənfi ardıcılığı yoxladım. Müsbət aldı həqiqdən 0, 4-dür. A getdi. İkinciyə, funksiyanın sıfırları müxtəlif işarəlidir. Burada bir nüans var ki, bu mənfidir. Düşünək ki, bunu sıfıra bərabərləşdirmişik, mənfiyə bölmüşük. Yəni, x kvadratı çıx 4x çıxılsın A şəklindədir sıfırlarını tapanda. A-mız müsbət olsa, müsbət olsa, elə bu mənfi öz yerində qalacaq. Vuranda mənfi, toplayanda müsbət. Biri müsbət, biri mənfi olmalıdır. Yəni, işarələr müxtəlifdir. Digər hala baxaq. A-mız mənfi olsaydı, bu olacaqdı müsbət.
Vuranda müsbət, toplayanda müsbət. Burada artıq müxtəlif işarədən danışmaq olmaz. İkisi də müsbət işarəli olmalıdır. Ona görə 1-ə S-yi, 2-ə A-də, 3-ə də B şəklində A və B variantlarımızı tamamlamış olduq. Növbəti sinif testlərinin izahında görüşmək üzərə. Hər birinizə uğurlar.